Azərbaycan diasporası iş başında. Bilirsiniz ki, bizi soydaşlarımız Rusiyada 3 milyondan yuxarıdır. Və bu günləri Azərbaycan diasporası İlham Əliyevin əmrini icra eləyir Rusiyada. Nədir? Bizdə olan məlumata görə diaspora sədri Rusiyada yaşaya öz tərəfdaşları vasitəsilə Azərbaycan batalyonu yaradılar. Və bu batalyona kimlər cəlb olunur? Hansı ki, İlham Əliyev qorxur o insanlardan və o insanlar həqiqətən də Azərbaycan hakimiyyətini sevmirlər, çıxıb gediblər, yaşayırlar Rusiyada. Və bu günləri diaspora Azərbaycan batalyonları yaradır Rusiyada və bu batalyonlar Ukrayna ordusu ilə savaşa hazırlanır. Ayıq olun Əziz Azərbaycanlılar, ey Rusiyada yaşayan soydaşlarımız, biz Azərbaycanlıyıq, biz rus deyilik. Biz Putin üçün şəhid olmamalıyıq, Putin üçün torpağının altına girməməliyik ya da Putin üçün bədənimizin bir hissələrini itirməməliyik. Ukrayna bizə dost bir ölkədir. Rusiya Ukraynanın ərazilərini zəbt edir və biz özümüz yaxşı bilməliyik ki, Ərazisi zəbt eləmək necə olur? Çünki bizim də qonşularımız bizim ərazilərimizi 30 ildə yuxarıdır ki, zəbt eləmişdi və hələ də zəbt etməkdədirlər. Ona görə də ayıl heç kimi qurban olmuyor. Diasporalar Rusiyada işləyir hazırda. Azərbaycan batalyonu yaradılır. Bu, bu batalyonlar sırf Ukrayna ilə müharibəyə hazırlanır. Xahiş edirəm sizdən, əziz həvatanlar, getməyin bu yola. Bu yola bu yoldan durun. Bu yol sizi işıqlı gələcəyə aparmayacaq. Öz evladlarınızı, ailənizi, valideynlərinizi düşünməyi sizə tövsiyə edirəm. Və heç kimin balasını gözü yaşlı qoymayın. Heç bir ananın gözü yaşlı qalmamalıdır. Mən bunun tərəfdarıyam və mən müharibəyə qarşıyam. Və soydaşlarıma da Bunu tövsiyə edirəm ki, Azərbaycan batalyonuna getməyin, yığışmayın. Çünki bu batalyon sizi öldürüb öldürtmək üçündür. Bu plan belədir. Sizinlə mən Orxan Ağayev, Hüseyn TV bu kanalı bəyənin, bu videonu paylaşın ki, daha çox insan bu məlumatdan xəbəri olsun ki, İlham Əliyev yeni qurbanlar hazırlayıb, çünki Putinə özü şəxsən söz verim ki, Azərbaycan batalyonları sizə yardım edəcək. Ayıq olun cənablar, ayıq olun.